Realdasız, biraz əvvəl xəbər verdiyimiz kimi əməkdar artist Zöhrə Abdullayeva vəfat edib və hazırda o Xırdalandakı qəbristanlıqda torpağa tapşırılır. Qeyd edim ki, əməkdar artist öz vəsiyyətinə uyğun şəkildə burada anasının yanında dəfn olunur. Biraz əvvəl isə onun Bilgədəki bağ evində vida mərasimi keçirildi və mərasimdə onun yaxınları, doğmaları və sənət nümayəndələri iştirak etdilər. Elə hazırda da onun sənət nümayəndələri, yaxınları və doğmaları mərasimdə iştirak edirlər torpağa tapşırılmasında. Qeyd edim ki, əməkdar artistin 68 yaşı var idi və o uzun sürən xəstəlikdən sonra vəfat etdi. Zöhrə Abdullayev haqqında qısa da olsa məlumat vermək istəyirəm ki, 1952-ci ildə Şuşadan adana olmuşdu Zöhrə xanım və o, Lalə Qızlar ansamblından sonra Azərbaycan Dövlət Filarmoniyasının solisti kimi fəaliyyət göstərib. Yaradıcılığı dövründə daha çox muğam və xalq mahnıları əsas yer tutub və onun ən çox tanınmış musiqiləri Məmməd Bağır Bağırzadə ilə ifa etdiyi musiqiləridir ki, bu duetlərdir ki, Zöhrə xanımı xalqa, tamaşaçıya daha yaxşı çatdırmışdı, daha yaxşı tanıtmışdı. Qeyd edim ki, dünyanın 30-dan çox ölkəsində Azərbaycan musiqisini tərənnüm edib və onun bir çox laryatları var idi. Əməkdar artist, xatırladım ki, 68 yaşında vəfat edib və hazırda da Xırdalandakı qəbristanlıqda öz vəsiyyətinə uyğun şəkildə dəfn olunur. Mənim hələlik çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.